Xəbər verdiyimiz kimi onkoloji xəstəlikdən əziyyət çəkən tanınmış aparıcı Natəvan Babayeva Türkiyəyə müalicəyə gedərkən Bakıda hava limanında halı qəfil pisləşib və onu ailəsi xəstəxanaya yerləşdirib. Qafqaz İnfonun məlumatına görə müalicə olduğu qospitalın İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Samir Oruc aparıcının səhəti ilə bağlı son durumu açıqlayıb. Anidən halı pisləşən Natəvan xanım Liv Bona Dia qospitalına yerləşdirilib. Hazırda vəziyyəti stabildir, özünü yaxşı hiss edir. Maraqlanan, dəstək olan hər kəsə təşəkkür edirik, deyə o bildirib. Məlumat üçün qeyd edək ki, Natəvan Babayeva uzun illər keçmiş Aynes televiziyasında fəaliyyət göstərib. Daha sonra isə o, Azərbaycan Dövlət Televiziyasında işləyib.